Nə götürmüş olacaqsınız? Bax, burada Piaget nəzəriyyəsi haqqında verilənlərdən biri doğru deyil deyir. Piaget nəzəriyyəsində nə idi? Müstəqil öyrənmə var idi, elə deyilmi? Uşaq sərbəst edir hər şeyi, kömək olmadan. İndi baxın, burada deyir ki, öyrənmənin mərhələlərlə həyata keçirildiyini düşünür. Bu doğrudur. Niyə? Çünki Piaget deyir ki, uşaq yaşın ötdükcə öyrənəcək. Yəni 5 yaşında 5 yaşın xüsusiyyətini daşıyacaq. 7 yaşında 7 yaşın xüsusiyyətini daşıyacaq. B-də isə deyir, əvvəlcə zehni inkişaf. Bəli, doğrudur. Yadınızda saxlayın. Piagetdə əvvəlcə zehni inkişaf, sonra öyrənmədir. Sonra burada D variantı səmərəli təlim iki tərəfin fəaliyyətidir. Bu yanlışdır. İki tərəf ola bilməz axı Piagetdə. Uşaq sərbəst öyrənir, tək öyrənir. Ona görə də iki tərəf yoxdur. Bəli, onu da doğru götürürük. Yəni burada doğru cavabımız aid olmayan